Hörmətli dostlar, dəyərli ziyalılar, tələbələr, gənclər, hamınızı salamlayırıq. Azərbaycan Milli Qeyri-Hökumət Təşkilatları Forumu və Xəzər Universiteti bugünə qədər bir neçə ildə əməkdaşlıq edir və bugün də biz əməkdaşlığımızı davam edirik və biz Xəzər Universitetinin rəhbərliyinə, Amir müəllimə və Ərşad müəllimə, digər bu təşkilatçıların hamısına minnətdarlığımızı bildiririk ki, bu əməkdaşlığı bizlə davam etdirirlər. Təbii, biz keçən həftə bu tədbiri Xəzər Universitetinin əsas korpusunda keçirməli idik. Amma gördüm, mənim dəstə olduğuna görə gələ bilmədi. Sonra bu korpusun üzərində dayandıq və bir həftə ertələdik tədbiri. Yenə də tədbirlərimiz davam edəcək. Bugün isə biz sizinlə toplaşmışıq. Bilavasitə hörmətli alimimiz, dəyərli professorumuz, Azərbaycan elminin, təhsilinin inkişafında, Azərbaycan dövlətinin inkişafında özünə məxsus xidmətləri olan və o cümlədən son dövrlərdə Azərbaycan türklərinin İslam-a qədərki tarixi, ümumiyyətlə Azərbaycan türklərinin tarixi, köylükdə türk dünyasının tarixi və bu məsələlərlə əlaqədar olaraq indiyə qədər araşdırılmayan, yazılmayan, nəşr olunmayan kitabların müəllifi olan və ömrünün 30 ilini, bugünkü tədbirimiz Azərbaycan türklərinin İslam-a qədərki tarixi 9 bitik kitabının deməli, yeni bir kitabdır. O təqdimatı olub keçən Avropa otelində, mən də o təqdimatda iştirak eləmişəm və hələ də onun təhsilindəyəm. 30 il ərzində hörmətli Firuzun Ağasoğlu bir tarix, bir alim kimi, filoloq yönləri doktoru kimi öz yerində, amma bir türk dünyasının və Azərbaycan türklərinin tarixini yeni bir formada, yeni bir formatda ortaya qoyan 9 bitik kitabını yazır və onun 3 cildi çap olunur. Qalan cildləri də inşallah çap olunacaq. Mən birinci növbədə Firuz müəllimə ictimaiyyət adından, qeyri-hökumət təşkilatları adından, gənclər və Azərbaycan türkləri adından dərin minnətdarlığımı bildirirəm ki, o belə bir gözəl əsəri ömrünün 30 ilini sərf eləyərək işləyib, hazırlayıb, indi onun slayt təqdimatı da olacaq, siz görəcəksiniz. Yenə deyirəm, kitabın möhtəşəm təqdimatı olub, o vaxtı biz də iştirak eləmişik. Gəlin, buyurun. Və biz bunu ictimai müzakirəsini keçirmək ehtiyacı duyuruq. Biz elə fikirləşirik ki, universitetlərdə, təhsil müəssisələrində bu kitabın ictimai müzakirələri keçirilməlidir. Bütün Azərbaycan xalqı, Azərbaycanda yaşayan bütün xalqlar, bütün vətəndaşlar, bütün ziyalılar bu kitabın əhəmiyyətini, mahiyyətini duymalıdır, dərk eləməlidir. Mən qısaca onu deyə bilərəm ki, indiyə qədər yüzyıllar boyu bizim tariximiz təhrif olunub və yaxud da ki, düzgün araşdırılmayıb. Amma indiyə qədər bizə təlqin olunan, təbliğ olunan əsas mövqey bundan ibarət idi ki, biz Altaydan gəlmişik, Azərbaycan türkləri abarqəyən xalq deyil və bunun da müqabilində həm sifariş olaraq Moskvadan və digər alimlərimiz də bəziləri bu cür təqdim ediblər ictimaiyyətə. Amma bu, Azərbaycan türklərinin real tarixini, gerçək tarixini əks etdirmirdi. İndi isə Altay nəzəriyyəsinə qarşı Urmiya nəzəriyyəsini gördüm mənim öz əsərlərində iləni sürüb və bu çox vacib, maraqlı və əhəmiyyətli bir məsələdir. Özü onun haqqında geniş danışacaq. Mən isə tədbirdə iştirak elədiyinizə görə sizə minnətdarımı bildirəm və mən belə fikirləyəm, belə düşüncədəyim ki, hər bir Azərbaycan vətəndaşı bu kitablarla, bu tarixlə tanış olmalıdır, onu müzakirə etməlidir və onu beyninə həkk eləyib öz ətrafında olan insanlara, hər bir adama bunu biz çatdırmalı özümüzə borç bilirik. Ona görə də mən bir daha Firuzun müəllimə təşəkkürümü bildirirəm ki, bu tədbirə gəlməyə, bu təqdimata gəlməyə razılıq verdi və ona uğurlar arzulayıram, can sağlığı arzulayıram və arzulayıram ki, o 30 bitik kitabının hamısını nəşr eləsin, onu Azərbaycan xalqına çatdırsın, türk dünyasına təhvil versin və bundan sonra da uzun illər araşdırmalar aparsın və yeni-yeni kitablar bizə təqdim eləsin. Sağ olun, Firuz müəllim, bu işlərə görə, bu xidmətlərə görə. Ərəb, Etrusk, Türk bağı,
Daşbaba və digər kitablar, yəni bunlar haqqında siz özü geniş danışacaqsınız. Siz də sonra aktiv iştirak edə bilərsiniz, kiminlə sual varsa, həm burada iştirak edən ziyalılar, qeyri-hökumət təşkilatlar, həm də gənclər. Nə sualınız varsa, suallarınızı verib, Fürdün müəllimdən cavab ala bilərsiniz. Çox təşəkkür edirəm. Alqışlayarlar. Orta Asiya, İranda ümumi dil kimi, işlək dil kimi
Azərbaycan dilinin, Azərbaycan əlifbasının təhrif olunması bu uzun müddət Azərbaycan mədəniyyətinə təcavüz kimi, bir hal kimi biz dəyərləndiririk. Məhz bütün bunlar Azərbaycan dilinin, mədəniyyətinin, tarixinin olduqca, yəni obyektiv şəkildə olduqca işıqlandırılması Azərbaycan milli ideologiyası baxımından, milli ideoloji konsepsiyanın hazırlanması baxımından da olduqca mühüm əhəmiyyət kəsb edir. Əziz gənclər, mən bir daha qeyd etmək istəyirəm ki, bu kitab, yəni hər biriniz, mən tövsiyə edərdim ki, hər kəs bu kitabı oxuyardı. Çünki bu kitabı oxumaq hər bir Azərbaycan vətəndaşının öz soykökü ətrafında, öz soykökü barədə, öz tarixi mədəniyyəti barədə kifayət qədər biliklərə sahib olması deməkdir. Və digər kitab haqqında Firdi müəllim özü danışacaq. Təşəkkür edirəm. İndi isə sözü böyük məmnuniyyətlə, hörmətli alimimiz, dəyərli ziyalımız Gürdün müəllimə təqdim edirik. Gürdün müəllim, buyurun, söz sizindir və bütün təqdimatınızı edirik. Mən kitabın mərsələ üçün geçirəyim, baxmaq üçün. Baxmaq üçün ola bilər. Çünki kitab yox, məhdud, amma mağazalarda var, ala bilər siz problemi. Buyurun, Gürdün müəllim, sizi dinləyirik. Dostlar, mən çarçacam, biraz qısa danışım, bu məlumat verim. Çünki Rauf bəylə Müşəbə xanım geniş məlumat verdilər. Hər ikisinə təşəkkür edirəm. Bilirsiniz, bir xalq tanınması üçün onun öncə tarixini oxuyurlar. Çox təəssüf ki, bizim tariximiz həmişə başqaları tərəfindən yazılır. Özümüz yazmamışıq. Son 200 ildir Azərbaycan xalqının tarixini belə verirdilər. Rəsmi dərsliklərdə, rəsmi ədəbiyyatda. Ki, bu Azərbaycan türkləri bir xəritəyə baxın. Burada Azərbaycan. Yəni, biz bura haradansa gəlmişik. Haradan gəlmişik? O bizim Türk xalqları kimi hamımız Altaydan gəlmişik. O Altaydan gəlmə deməli yuxarı xətlə bunlardır Avropaya gedir. Bu aşağı Orta Asiya üzərindən də deyək ki Azərbaycana və Anadoluya keçiblər. Fikir verir Səlcuqlar dönəmi. Yəni 1000 il bundan qabaq gəlmişik. Bu nə deməkdir? Yəni biz bura gəlmə xalqıq. Bizim vətənimizdir, biz burada qonaq, tək biz yox. Deməli, Başqırtlar, Qazaqlar, Türkmən, Tatar, Çuvaş, Qafqaz dağlarının arxasındakı Qaraçay, Balqaqımı, harada Türk xalqı var, bugün yaşadığı ölkədə o nədir? Qonaqdır. Haradan gəlib Moğolistandan. Bax, 200 ildir bu nəzəriyyə, Altay nəzəriyyəsi adı ilə dərsliklərə, elmi kitablara yerləşibdir, hopubdur. Və ən dəhşətlisi odur ki, Türkiyə 600 il imperiya olub, Osmanlı imperiyası, 100 ildə də cümhuriyyətdir. Nə qədər tarixçilər qoyub ortalığa. Amma bugün də Türk tarixçiləri bunu yazır ki, biz bura gəlmişik, min il qabaq. Niyə?
onların belgeleri, Herodot yazıp falan filan. Çektiler 2500 yıl kadar. Təsəvvür edirsiniz. Deməli, o yalan üstündə qurulan el məcbur oldu geri-geri çəkilməyə. Amma bu tədqiqatlar artdıqca rəhmətli Yusuf müəllim Sumer dilində 5000 il bundan qabaq yazılı mətnlərdə türklər haqqında məlumatları qoydu ortalığa. Özlə Moskvada çıxdı onun o məqaləsi. Dəydilər əl-əyələ, orca Süleymanovun Aziya kitabı çıxdı o vaxt. Böyük bir inqilabı idi o. Sumer dilində türk sözləri zat vermişdi. Belə-belə biraz da qədimə getdi və bu alimlər artıq dedilər ki, yox, biz 1000 il yox, 4000 il, nə bilim, 5000 il qabaq gəlmişik. Niyə? Çünki burada ölü dillərdə burada yaşayan qədim Sumerdi, Akkaddi, Asurdi, Urartudu, Xeddi falan o dillərdə türk sözləri var. Onların da tarixi qədimdir. Aparıb ən uzağı çıxartdılar bizim tariximizi. Eradan qabaq 5-ci minilliyə qədər ki, burada olmuşuq. Daha doğrusu bura gəlmişik. Deməli, bütün bu milli alimlərin konsepsiyası nəyin üzərində quruldu? Altay teoriyasının deməli, inkar edilməsi, türklərin daha qəbirindən bura gəlməsi. Yeganə mən bunu qəbul eləmədim. Yəni, 30 ildir ki, bu tarixlə məşğulam və öz içimizdən də mənə qarşı çox etirazlar oldu ki, sən istəyəni qəbul eləmsən ki, biz 5000 ildir gəlmişik. Məndən bunların arasındakı fərq nəyin üzərində qurulub? Bunlar bizi gəlmə verirlər. Mən isə bizi yerli verirlər. Yəni, biz heç aldan gəlməmiş. Elə burada doğulmuşuq, burada və yeni bir nəzəriyyə formalaşdı, Urmiya nəzəriyyəsi. Bunu mən havadan götürüb deməmişəm. İndi o faktları ki, izah edəcəm, özünüz görəsiniz. Əvvəla, 5000, 6000 il qabaq burada mədəniyyət yox idi. Ki, o mədəniyyəti bura gətirsinlər. Mədəniyyət burada idi. Və bu nəzəriyyəni niyə çox, çox qəbul edir? Çünki burada bir gerçək durum var. Doğrudan da 2300 il bundan da var. Buradan türklərin bu yana gəlişi var. Onlar olubdu 1800 il qabaq, gəlib Avropada bu imperiyası qurubdu. Sonra türklər gəlib, burada deməli, Azərbaycanda, Anadolu'da Səlcuqlar böyük imperiyalar qurubdu. Yəni bu gəlmələr var. Mən deyirəm ki, bunlar gəlmə deyil, bunlar vaxtı ilə buradan gedənlərdir. Həmin tarixdə bir qismi qayıbdılar. Fərq burada. Yəni, Oğuzlar gəlib, minib qabaq gəliblər. Amma axı vaxtı ilə buradan gediblər bunlar. Və o getmə tarixini bizdə boşluğuydu, onunla doldurdum ki, buradan gediblər. Biz niyə deyirik ki, biz buradan yerli xalqıq? Əvvəla, zəhmət olmasa, dəniş. Deməli, Altay nəzəriyyəsindən qabaq bir Finnugor dilləri ilə bağlı Ural Altay nəzəriyyəsi var idi. Elmdə üstüzə davam elədi. Hələ bir-iki alim qalıb ki, bunu müdafiə edir. Bu nədir? Yəni, türk xalqları Altay dil ailəsinə aiddir. Ural dilləri ilə bir yerdə Ural Altaydı. Sonra gördülər ki, yox, bu özünü doğrultmur. Elmin təsdiqini tapmır. Bunu elmdən çıxartdılar. Ural Altay nəzəriyyəsi. Qaldı Altay nəzərəsi ayrıldı. Bu da nə deməkdir? Yəni, türkdür, mongoldur, türkümüz bancırdır. Bunlar bir yerdə formalaşıblar, yaradıblar Altayda. Və 2300 bundan qabaq bu parçalanıbdır. Türklər başlayıb bu Avropa tərəfə gəlməyə, batıya. Bu nəzəriyə bu. Bəyək dedim ki, bu nəzəriyədə özünü doğrultmur. Ona görə bu Altay nəzəriyəsindən çıxış edir, tarixi yazmaq olur. Dəyişmələ zəhmət olmasın.
bugünkü tırklaklarının yerleştiği ölkələrdir. Altay nə zəriyyəsində əsaslansa? Bura Altaydı. Demək bu birisinin hamısı gəlmədi, ancaq burada. Halbuki tarix boyu bu yer dəyişmələr olubdur. Gediblər, bəziləri qayıdır. Xəzər ətrafında min illərlə belə dövrə vurublar. Çünki eyni boylar Xəzərin o anda da var, bir anda da var. Dəyişmində olur. Urmu nəzəriyyəsi nəyə əsaslanır? Deməli, dünya mədəniyyətinin tarixi var. Dünya mədəniyyəti. Bu 10 minildir. Çox qədimdir. Yəni, insanlar ki, mağaradan çıxdılar, başladılar əkin-biçinə, malayla saxlamağa, mədəni həyata, bəşər tarixinin, insan tarixinin mədəniyyəti oradan başlayır. Onun da tarixi 10 minildir. Çox qədimdir. Amma axı bu 10 minildən qabaqda tarix var. Məsəl üçün, Qobustan qayalarında rəsimlər var, piktogramlar, sonra ayrı bərgələr var, yer qatları var. Deməli, insanlığın mədəniyyəti 10 min il qabaqda başlayıb, o harada başlayıb? Altayda yoxdur, Çində yoxdur, Misirdə yoxdur, dünya neçələsində yoxdur. Ancaq bu qırmızı İlal ki var, yarım ay deyirlər ona, bərəkətli yarım ay deyirlər. Onda deyir, bu xəritələrin heç biri mənimdir. Bu da Alman alimlərinin xəritəsidir, o da bu da Rus alimlərinin xəritəsidir. Yəni, mədəniyyət orada başlayır, o bərəkətli torpaqda. İnsanlar ilk dəfə orada başlayırlar əkin-biçinə. İndi kimdir o insanlar? İlm onu tapa bilmir. Niyə? Çünki gerçəyin qarşısına getmirdi. X yazırlar. X xalqlar orada mədəniyyət yazırlar. Qardaş, bu X xalqın dili olub. Heç olmasa sözləri qalar. Sözləri. O hansı sözlər ki qalıqdır, onlara bir Y xalqı qoyublar. Məsəl üçün, proto-dəclə, proto-fərat xalqları. Yəni, heç bir informasiyası olmayan sözlər. Məsəlin o proto-dərslər, proto-fərəd haqları deyəndə qədim türklər nəzərdə tutulmalıdır. Niyə? Çünki onlardan qalan sözlər türkçə. Bu faktımız var əlimizdə. Bu türklərin babaları burada əkinçiliyə başladığı üçün bura gələn haqlar, məsəl üçün Şumerlər bura köçüb gəlirlər. Şumer dilində Əkinçilik terminləri türkcə. Burada nəmətcə çıxır. Yəni, o gəlib bu yerli əkinçilərdən olur. Məsəl üçün, biz əkin deyirik, sümerlər akar deyirik. Ki verirsiniz. Dəmirçiliyi buradan öyrənir. Nədən bilirik? Çünki dəmirçilik terminologiyası sümerlərində görürük ki, əksəriyyəti türkcə. Heyvandarlığı buradan öyrənir. Türkçədir. Deməli, burada türk olub ki, ondan alıqdır sözləri. Deməli, 10 min il əvvəl mədəniyyət başlayıb. İlk əkinçilik fikirlərin Urmiya gölünün ətrafında olduğu üçün bu teorilər adında Urmi teorisi qurulmuş. Və sonra bu əkinçilik yayılıbdır Anadoluya və Türkmənistana. Və yax dedim ki, bu Alman mütəxəssislərinin xəritəsi. Bir də arxeolog elmi var. Qarşı bir yerin altından arxeoloji bərgələrə çıxardır. Ən qəlbəli fikirlərin haradadır. 12.200 il qabaq burada. Vandan Urmu arasında. Bu yana getdikcə cavanlaşır. Bunlar hamısı tarixi abidələrdir. Deməli, burada yaranıb, buradan belə yaranıb. Tarix onu göstərir. Bunu da dəyiş alır. İndi Qəribə bir şey var, arxeolog. Bir tarix yazmaq üçün ən yaxşısı odur ki, yazılı bərgi ola, yazılı qaynaq ola, onları izah eləyəsən. Ki, qardaş, bu yazıqdan, bir min il qabaq yazılıqdır belə. Bir də var yazı öncəsi tarix. Yəni, hələ yazı yaranmayıb. Yazı öncəsi tarix var. Bu yazı öncəsi tarixi nə ilə biz ortalığa çıxardırıq? Arxeoloji kulturlarla, etnografik bildirənlə, mifoloji bilgilərlə, dillə. Bizim
arxeoloqlar, qazılar böyük bir deyək ki, arxeoloji kulturu tapırlar. İndi oradan çıxartdıqları qabı ölçürlər, kimya analizinə aparırlar, ilini dəqiq müəyyənləşdirirlər. Məsəl üçün, 5600 il bundan qabaq. Bunu burada adam bastırırlar, qabı da qoyurlar yanına qılıb. Amma bunu hansı xalqa məsubdur, onu deyə bilmədilər. Yəni, arxeologiya elminin ən bərbat yeri nədir? Etno informasiyası yoxdur. Deyə bilmirlər ki, bunu bura erməni qoyubdur, bu erməninin qəbridir, Gürcünün, deyək ki, Abxazın və yaxud Türkiyin və yaxud Farsın, onu deyə bilmirlər. Niyə? Çünki arxeologiyanın etnografik atributları bizdə işləmir. Mən bu kitablarda bir 5-6-sını bunlar üçün örnək vermişəm, bir ikisini də sizin üçün zəhirləyərəm ki, qardaş, bunu uzağa getmək lazım deyil. Bu, oradan çıxan əşyanın, əgər sən hazırlanma amacını, məsəbini bilsən, o biləsən ki, onu ora Türk qoyub, yaxud Fars qoyub, yaxud Ərəb qoyub. Dəyişdir bunu. Bir dəqiqə qaytar. Deməli, o Altay nəzəriyyəsinin bizə qurduğu ziyanlardan biri nə idi? Bizi köçəri haqqı bilir. Yəni, bunlar atlara miniblər, hoppana gəliblər bura, köçəri haqqılar, yeni haqqılar. Tək biz yoxlar. Anadolu tipləri, Qaraçay, Balkar, Tatar, Başıqlarımız. Amma o bəyək mədəniyyətisi yaramayı göstərdir. Onlar oturaq haqqdır. Yəni, qədim prototiplər oturaq olmalı. Bu əkinçilik qalıq olanlar. Əgər oturaq olmayan xalqın belə yaşayışı, belə qalalar olardır. 7000 il bundan qabaq bu Qazaq tərəfdə olan bir düşərgən insanların yaşadığı. Köçəri qalıq belə yaşayışı, belə qalıq tükəmir. Deməli, bunların oturaqları da var. Bir də o yarım köçəriləri, köçəriləri də var ki, gedirlər, qaydırlar, yerini dəyişirlər, dəyişmələr. Və buradan ki, gedirlər, qurumun nəzəriyyəsinə görə. Bu qəhvə rəngdə olanlar oturaqlardır. Sarı rəngdə olanlar köçərilər. Bəzilər hələ bu gündə köçərilir. Deməli, bəziləri oturubdur, bəziləri isə köçəri həyatdır. Bu bozqırdır, dəşdi qırçaq deyirlər buna, qırçaq çıxır. Və min illərdir bu, buradakı türklər, buradan bura gəliblər, oradan bura gəliblər, o tarixlər var. Deməli, türk tarixindən danışanda həm oturaq türkləri, həm də o yaylaq, qışlaq həyatı yaşayan türkləri nəzərdə tutmaq lazım. Ayrıq olmaz ki, ancaq bundandır. Bunun yaylağa gedəni də var, yaylağa getməyəni də var. Dəyiş bundan. Deməli, bütün dünya xalqları müəyyən yerdə yaranır. Xalqın yaranması nədir? İnsanın bir ailənin yaranması kimi bir şeydir. İndi siz mənə deyim, bir adam neçə yerdə də ola bilər? Bir yerdə də, bir evdə. Və o böyüyən bir ailə qurar, düzdür. Onun ailəsi bir yerdə olar da. Yoxsa ailəsinin yarısı burada, yarısı Moskvada, yarısı nə bilim, Sibirdə mümkün deyil. Xalq deyilər. Bir yerdə yaranır. Sonra böyüdükcə yayılır, köçlər başlayır. Dünya xalqlarının yaranma yerləri var. O qırmızılar ki var, onlar Hindavropa xalqlar. Orada yaranır. Yəni, Rusdur, İngilizdir, Farsdır. Qafqazın şimalında Qafqazdanlar xalqları yarar. Burada Sami xalqlarıdır, Ərəbistan yarasında. Burada Dravidlərdir. Xəzərin üstündə Ural xalqlarıdır. Yəni, Finlər, Estonlar, Madvalar, Karellər. Onlar da orada yaranıb, sonra o ailə parçalanan və köçüblər, Estonlar ara, Finlər ara, Macarlar Avropanın ötəsində. Eyni şeydə, burada bu bəli şəhər əlbəmə yerdə, prototik xalqı yaranıb. Yəni bizim ulu babalarımız orada yaranıb, Altayda yox.
nə vaxt yaranıb, bu xalqların yaranmasında 30-40 min il yaşı var. Yani. Və orada da o mədəniyyət qurublar. Sonradan proto dillər parçalananda ki, miqrasiyalar başlayıb, bu fikirlərin farslar görür, buradan haradan ara gəldilər. Xəzərin üstünə Əfqanistanın üzərində qəlb oturdular. Sonra buradan iki yerə bölürlər. Bir hissəsi gəlir bu Fars körfəzinə, bir hissəsi də gedib Hindistana. Yəni, Hindlilərlə Farsların kökü burada birləşir, burada da gəlir Ruslarla, ermənilərlə, kimlərlə, Fransızlarla bir qovumluq əlaqəsində. İndi Farslar yazır ki, biz bir millət, iki dövlət, yəni İranla, Ermənistan, bizimkilər zədə ilişkəşi, bunlar deyilir, düz yazırlar da bunlar. Yəni biz türklərlə bir millət, iki dövlət olduğumuz kimi, onlar da ermənilərlə bir millət, iki dövlətdirlər. Yəni köklər birdir. O ermənilər haradan gəlir, haylar. Həmin yerdən gəlirlər, bura, Suriyada yerləşirlər. Çox-çox sonra gəlirlər bu Anadolu şəhərinə və Azərbaycan. Fikir verir. Deməli, prototiplər buradan getdiyi kimi, o qalanlar qalıb, amma gedənlər də var. Onların da yerinə, yəni bura gələnlər var. O gördünüz, Faslar gəldi bura, ermənilər dəyəndən gəldi. Bu, kuzeydən vururlar gəldi, uratırlar gəldi. Aşağıdan Ərəbistan yaylasından 4-5 dalga ilə Sami boyları gəldi. 1000 ildən bir, 2000 ildən bir. İlk gələn akkadlardır. Dalıcı Asurlardır. Sonra Aramillərdir. Laf axırda da Ərəblər gəldi. Yəni Ərəblər gəldi, İslamı gətirdi. Hətta Orta Asiya, Qafqaza da gəldi. Fikir verirsin. Yəni, buradan gedənlər olduğu kimi, bura gələnlər də var. Amma maraqlı budur ki, gələnlər ətrafda yaşayırlar, içəri girirlər. Bunu dəyişir. Biz nədən bilirik ki, biz burada qədim xalqıq. Bir antropologiya var. Bizim baş quruluşlarımıza görə biz Aralıq dənizi, Avropa irqinin Aralıq dənizi tipinin kasmıçalarıyıq. Bax, bu türkməndir, bu da Azərbaycandır. Azərbaycan türkündür. Bunların baş quruluşu budur. Bunun adı, elmi adını verir. Fiziyoloji adı da Dolika Kipal deyilir, yəni başlarız. Burada bu tip olmuyordu. Armenoiddir, Ermeni kəlməsi. Deməli, bu faktda görə, burada bıraxır Kipalı. Ermənilər heç vaxt iddia edə bilməz ki, torpaqda qədimik. Qədim sən, çoxsun. Bu bir dənə fakt ortalığı. Fakt yoxdur, niyə? Çünki olmuyordu. Amma bu hissinin Təbrizdə çıxan kəllələrin 7000 ildir dəyişmədən gəlir bu mümkün. O görürsünüz, yazıya qədər ki, bəlgələrdən biri. Bu dəyişmədən, yəni antropoloji. Ha, bu ən qədim, deməli, yaşayış məskənləridir, keç bunun üstündən, çünki detalların üstündən. Sonra basılıq adəti. Yəni, kurqanlar burada yaranıb, buradan dünyanın hər yerinə yayılıbdır. Kurqanın altında insanlarımızı necə bastırırlar İslam'a qədər? Qıvrılmış şəkildə. Bu klasik basırıqdır, ökülüdür basırıqdır. Deməli, harada bu çıxırsa, bilinir ki, Türk ora köçübdür. Sonra ikinci əlamət, bunların yanında at heykəlləri, qoç heykəlləri daşlar olurdu. İndi də bəzilərimizdə hələ də qalıbdır. Və ən nəhayət, ən əsas, o kurbanların yanında belə daş babalar qoyulur. Bu daş babalar çox maraqlı bir temadır. Ona görə özümü saxlaya bilmədim. Bu kitabçanı o vaxt yazdım. Deməli, bu daş babanın əhəmiyyəti nədədir? Milli bəlgədir. Deyə bilərsiniz ki, əslində, daş heykəl erməni də qoyur, Çin də qoyur, Yunan da qoyur. Amma mənim cavabım da belə olur. Düzdür, heykəli bütün xalqlar qoyur. Amma heykəllərin ikonografik görünüşü var. O, hər bir millətin özünə məxsusdur. Hər bir millətin sənətkarı o əlaməti
yaşadır. Bizim bu daş babaların ikonografik fikirlerini Azərbaycanda tapılanlardır. İkonografik klasik örneği budur. Sağ əlində qədəh, sol əli qılıcı üstündə. Və 5-6 min ildir bu ikonografik durum dəyişdir. Təkcə bu faktdan biz sübut edirik ki, bu türklərə məxsusdur. Nədən bilirik türklərə məxsusdur? Çünki bunların bəzilərinin üstündə türkçə yazılar var. Ayrı dildə o yazı yoxdur. Ən qədimləri harada tapılır? Ən qədimləri Astara'da. Kim Astara'da olsa tarih müzeyine gitsin. 5 milyon yaşın. Hakkari'de. Yani Güney Doğu Anadolu'da. Meşkin'de. Güney Azerbaycan'da. Tebriz'de. Şamakı'da. En kadimleri burada kaldı. Bunların 4-5 milyon tarihi var. Ama bu geleneği Türkler hala köşüp orada var. Yani bak bu cür taş babalar Türkler olan arasında kusurlu köşeli Türkler olan bir aylıktı. Rusya çöllerinde, Altay'da, Sibir'de, Mumurstan'da. Ama onların tarihi azdı. Demek ki Orkun Yenisey Abzeler çağında o taş babaların 1500 yaşı var. Ama Azerbaycan'da 3-4 milyon yaşı var. O kronolojiyanını biz mühendisliyiz ki o gelenek buradan gelirdi. Ve Altay teorisi dedikleri kimi oradan bura gelmeyirdi. Bu da değişti. İkinci bir değişik sübut. Türk dillerinde demeli cehetleri hem de renkle bildirirler. Dilimizde kalıp da kara kuzey. Ne demekti? Yani kuzeye kara demiş. Ben çok vakit Kızı'da olurum. Rahat Beylerim. Kızı'da yedirden bir büyük ah küləyə sır, ona ah külək deyir. O yeri yaşlılardan soruşan, buna niyə ah külək deyirsiniz? Deyir, çünki qərbdən əsir. Deməli, qərb ah deməkdir. Ah qərb deməkdir. Qara, kuzey, şimal deməkdir. Qırmızı, güney deməkdir. Göy də doğu, şərq deməkdir. Bunu mən tapmamışam. Bu türkologiya ilminin klassik alimləri 50-60 il bundan da bakmış deyip de tapırlar. Yani bir Türk burada durursa onun kuzeyinde kara renkti, daha doğrusu kuzeye kara renkti, batıya ağ renkti, doğuya göy deyip burada canıma da kırmızı deyip. Şimdi hemen Türk'ü getirip oturdu bu Urmiya'nın yanında. Bu dənizlərin adına fikir verir. Qara dəniz, ağ dəniz, qırmızı dəniz, göy dəniz. Yəni, çox sadı. Bugün biz Xəzər deyirik, haqq dilində o göy Xəzərdir. Hətta Slavyan folklorunda ona Sinemore deyirlər Xəzər. Yəni göy dəniz. Dədə Qorxud'da var Gökçə dəniz. Ağ dəniz bəllidir, yəni bugünkü Aralıq dənizi. Bu iki qırmızı da, bu qırmızı elə bugün də qırmızı dənizdir. Bu da həmin o Fars körfəzi ki deyirik bura, qədim adı qırmızı dənizdir onun. Yəni Herodot, Strabon onu qırmızı dəniz verir. O Farsdan sonra da gəldiyi üçün oraya Fars. Fikir verdiniz, rənglərlə də bizim ata yurdumuz harada olur. Həmin. Dəyiş bunda. Yəni əli hara atırsan, bu ərəb türkün qədim tarixi bu ərəzidə çıxır. Altayda çıxmır. Niyə? Çünki Nealit çağı Altayda bitəndə, ki Enalitə keçməlidir, artıq burada 4000 il qabaq o proses başlamışdır. Yəni bizim ərəzimiz, o Sibirdəki ərəzindən 4000 il fərq var arada. O buzdaşma, buzdaş gəlir. Deməli, burada 4000 il yaranmış bir mədəniyyət 4000 ildən sonra orada yeni yarana bilər. Bax, bu geoloji, fizioloji faktorlardan nəzərə almaq lazım. İkinci bir əlaqə. Azərbaycandan İtaliyaya köçən etrusklar.
etrusklar türk deyir, çünkü bəzən mənə yanlış yorum verirlər. Mən yazıram ki, etrusk türk bağı kitab belə çıxır. Bunu oxuyanlar televizyonda, məqalədə yazırlar ki, Fürdün bəy yazır ki, etrusklar türkdür. Deyirəm o qədər ki, açıb oxuyun, mən heç halda yazmamışam ki, etrusklar türkdür. Yazıram ki, etrusk bir millət kimi İtaliyada formalaşır. Etrusk adı olur. Amma bu etruskların elit təbəqəsi bir aras boyudur. Etrusklar özlərini arasına etdilər, rəsim. O boy Qafqazdan gedir, xüsusilə Azərbaycandan gedir. Yəni orada bir 4-5 xalq varsa, biri də türkdür. O deməkdir ki, etrusklar hamısı türkdür. Yəni o oxuduğun qaynağı da gərək düzgün şərh edə biləsən. Buradan Azərbaycandan gedən həmin o aras boyu ki, gedib İtaliyaya mədəniyyət aparıb, dəmirçilik aparıb və yazı aparıb. Mənim bütün yazısını aparıb İtaliyaya. Sonra bu, Bozqur dəstənəsini aparıb. Bugün Roma şəhərinin simgəsi budur. Buradan aparıblar oradır. Bu da Altaydakı Bozqurdur. Koroğlu eposunu aparıb oradır. Orada eliblər onu Herkuler Serakı. Hətta ilkin cüzdülərin arxasındakı Heraklı şəklidir. Bu da Atlantdır. Atlant birisi de göğü saxlayan belə bir əsana var. Gəlir Alman qalıca, deyirsən saxla Alman götürür. Atları yazılır. Etrusk dilində. Heraklında da yazılır. Bu Atlantın da adı yazılır. Atlantın adı yazılır, Atlant. Amma Heraklın adı nətər yazılır. Fikirlerin kuru gülü. Gör oğlu. Gör şimdi oğlu yok. Gör oğlu. Yer altı. Bu faktı da bundan kaçmak olmaz. Sonradan bu kurumlu olup herekle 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 espesandı. Değişmendi. Ha, yazı ne var? Etrusk yazısı budur. Fikirlerin hem sağdan sola hem de soldan sana yazıldığı için iki iki vermişler. Bu Etrusk yazısı. Eyni zamanda bu Etrusk əlifbasına yuxarı baxın, yuxarı. Etrusk altında da Türk. Eyni əlifbası fikir vermişsiniz. Deməli, Etrusk əlifbası nədir Türk'ün? Hansı Türk? O Türk ki, buradan aparırlar Altaya, Orxun Yenisi, Yardaları var, bana yazır. Etrusklar da bunu aparıb İtaliya, Latınlar bunlardan bayraqmanı götürürler. Adı olub Latın əlif. Və bugün bütün dünya o Latin əlifbasında işlər. Kökü hara gəldi, yenə gəldi Türk əlifbasına. O qara fonda verdiklərimə fikir verir, birinci sıra Etrusk hərflərində ikinci Türk. Eyni hərflərində eyni səslərdir. Yəni burada nağıl deyil, bu faktdır. Bilirsiniz, faktın danışanlarda o qarşıda duran bir etiraz edə bilmək. Gərək bu məsələləri faktlarla qarşısa, dəlillərlə, bəlgələrlə. Bu surabının 2500 yaşı var İtaliyada da. Üstündə əlifba sıralanıb, əlifba yazılıb. Sıraya fikir verir, A, B, C, D. Bu iki əlifbaların sırası nədir? A, B, C, D. 2500 qabaqdı. Hardan aparıb? Azərbaycan. Hansı əlifbanı aparıb? Əlifbanı. Adına Etrusk deyiblər, çünki Etrusk dönəmində işləri. Latınlar yerli, Latınlar onlardan alıb və bugün bütün xalqlar o əlifbanı işlədir. Kökü hara gəldi, çıxdı. Yenə gəldi, bələ çıxdı. Mən əlifba komissiyasının, dövlət komissiyasının rəhbəriydim 90-cı ildə. Yəni, prezidentin fərmanı ilə. O vaxt həm də parlamentdə elm təhsil komissiyasının sədriydim. O əlifbanı biz dəyişəndə, mənə çoxlu etirazlar edirdilər ki, imkan var elə qədim türk əlifbasını bərpələyim. Mən də onlara deyirdim ki, qardaş, elə bu əlifba, latin əlifbası elə qədim türk əlifbasıdır. Sadəcə bunun müasir çağdaş formasıdır. Çox inanmırdı, zarafat kimi başa düşürdülər. Bu yazılarda, bu qədim runik yazılarda bir də yazılarımız var. Bu yazının 2200 yaşı var. Bunun 2500'ü, bunun
2700. Mən üçünü götürmüşəm. Ərazi cəmətlərim olsun. Bu göçə görünün altında tapılır. Bu Almatanın yanında tapılır. Bu da Troya'nın qarşısında Lemnos adası var. Lemni yazısı deyilir. Onlar haqqında da imkan olsa danışaraq. Qədim Türk dilində yazmışlar. Dəyiş bulunda o birinci yazı budur. Deməli Doğu Arası Məsəl üçün, bu qədəh, biz qədəh deyirik də, bardaq qədəh. Bu qədəh sözünün dilimizdə qədim forması ayaqdır. Ayaq. Dədə Qorxud da var, deyir ki, o qədər içdi ki, ayağı əlindən düşdü yerə. Və orta əsr ədəbiyyatında var, ayaq. Yəni, qədəh, bardaq əvəsində ayaq işlənir. Başqırtlar bugün də içki qabını ayaq deyir. Sözə fikir verin, ayaq. Bunun, bu ayaq sözü bizi hara aparır ki, bu içki qabını niyə ayaq deyirlər? Deməli, bu 2000 il bundan qabaq ki, qədəhlərdir. Su qablardır, içki qablardır, metaldan. Başı görürsünüz, heyvan başıdır. At da ola bilir, maral da, qoyun da. 4000 il qədimə gedəndə 3000 il görür ki, bu ayaq formasında da hələ təzə başlayıblar burada heyvan başı. Bu gün geçirirdən tapılır. Bunlar hamısı Azərbaycanla tapılır. Biraz da qədimə gedəndə 5000-6000 görür ki, o ucunda heyvan yoxdur, amma bütövlükdə ayaq formasındadır. Tarif müzeyinə götürsəniz, bunları görəsiniz. Deməli, bu içki qabı yarananda ayaq qabı formasında yarandı, üçün onu ayaq deyil. Və o ayaq sözü forma dəyişə-dəyişə gəlsə də, o söz üstündə möhür kimi, yarlıq kimi, logosu, davası kimi bugünə qədər yaşayıb. 5000 il o sözün bunun üstündə yaşayır. Bu nəyi göstərir? Onu göstərir ki, bunu hazırlayan, bu dildə danışan xalq burada 5-6 min ildir yaşayıb ki, buradan tapılır. Sibirdən tapılmır, Altaydan tapılmır. Güneydoğu Anadolu və Azərbaycanda. Xüsusilə də Güney Azərbaycanda bunlar çox. Fikir verdiniz, yəni arxeologiyada etnik atributları bizim tarixşünaslar bilmədiyi üçün tariximizi yaza bilmirlər. Mən də onlara istiqamət yön vermişəm ki, qardaş, bunun
belə-belə yolları var. Bu yollarla, bu etnik atributlarla siz sübut edə bilirsiniz ki, bu qəbirdə yatan ermənidir, yoxsa farslı, yoxsa yahudidir, yoxsa türkdür. Bu, həmin ərəzində yaranmış dövlətlərdir və bunların içərisində yapıram. Bu, yaşıl xət türklərdir. İlk türk dövləti Qut dövlətidir. Sonra bu böyüyüb, ne orada şəkli var, böyüyüb Şumeri, İlamı, Akkadı da içinə alır. Artı imperiya olur. Bilirsiniz, belə böyük dövlətlərdir içinə alır imperiya. Sonradan 100 il bu yaşayandan sonra deyək ki, Urartılılar, Asurlar, Azərbaycanın müəyyən hissələri alıb. Amma yenə salamat qalan hissələri var. Deyək ki, Əhəmənilər alıbdır, yuxarı salamat qalan. Sasanilər dövründə ilə və s. Və burada dövlətlərin tarixləri var. Məsəl üçün, ayrı kitablarda yoxdur, ancaq burada var. Turuk bəyliyi, ilk Türk bəyliyi, Qut evi, Subar bəyliyi, Kuman bəyliyi və s. Mən bu ilə yekunlaşdırıram sizə çox görməklərinə. Yəni, suallarınız olacaq, danışmaq istəyirsiniz. Sağ olun. Çox üzrüşdən deməli, hamımız getməliyik, hamımızın da vaxtı məhduddur. Gürcü müəllimə çox böyük təşəkkürümü bildirirəm. Nə qədər yorğun olsa da bunların hamısını bizə yüksək səviyyədə çatdıra bildik. Və indi sizin istənilən suallarınızı dinləyirik. Amma yenə də çox xahiş edirəm ki, qısa eləyək ki, həm Sayın Profesoru yormayaq, həm də inşallah yenə də tədbirlərimiz olacaq. Buyurun, Azim Bey. Müxtəlif alimləri, müxtəlif fikirləri var. Mənim öz
yəni ayrıca bir fikrim yoxdur ki, deyim onlar belə deyir, mən belə deyirəm. Çox istədim onu açıb aça bilmədim. Niyə ki, onun üçün işləmək lazımdır. Bir onu bilirəm ki, sağ əlimdə ayaq içində həyat sürür eliksir. Və o sağlıq deyəndə ki, sağla deyirik, sağ ol, o sağ sözü, sağ əl və həyat sürür. Bu əlində kılıncın üstündə, yəni döyüşə, mübarizə həmişə hazıram, bu simgələri budur. Amma bir yerdə nədir? Bu 5000-6000 bundan qabaq ki, formalaşmış baxış düşüncədir. Onu tapmaq üçün işləmək lazımdır. Çox sağ olun. Buyurun. Illər keçdi və mən
90 6-cı ildən 99-cu ilə qədər hazırki Rusiya Federasiyasından dövlət büdcəsinə milyardlarla gəlir verən Lukoil şirkətində bu məsələlər üzrə müşavir vəzifəsində çalışdım. Bu şirkətin rəhbəri Azərbaycanlı mənşəli Vahid Ələkbərov. Demək, mən o vaxtı maraqlandım ki, Lukoil nədir? Aydın ki, axırıncı oil, oil 4 söz, bu ingilis sözdür, oil yəni neft. Bəs L-U-K, bu nədir? Bunu çox şifrə eləmirlər. O vaxt da eləmirlər. O vaxt da eləmirlər. Mən maraqlandım. Müəyyən elədim ki, bu da Rus mənşəli sözləri olmayan və Türk mənşəli mümbüt neftlə gəlirli dərinliklərində Rusiya ölkəsinə milyardlar verən üç Türk mənşəli torpağın birləşməsidir. Və burada Lukoil yaradılır. O vaxtı aksioner cəmiyyəti, aksiyalar satılırdı və bunu işgüzar adamlar aldılar və böyük milyardlara sahib oldular və dünyanın əsrlərində qalarına çəkildi. Bozkurtlar Rikos deyirlər. Langefas, Langefas, Urengoy, Kagalım. Demek bu Langefas'tı, Urengoy'du ve Kalamak. Kalamak, evet. Kagalım, Kagalım. Müthiş meşale sözü. Evet. Langefas, Urengoy, Rus sözleri değil. Kalamak. Hürmetli yazıcıdan, benim rehberim tarafından, hürmet tarafından bu auditoriye hürmetimi israf ederek sizin bu toponimlere fikrinizi bilmek bizim için maraklı olur. Çox sağ ol. Çox sağ ol. Hamısı haqqı ki, gəncləri çox yormaq istəmirəm. O, ova ilə bağlı. Deməli, o kömür ova ki deyiblər düzdür. Amma onun bir qamər ova variantı da var. Qamər türk boyları ilə bağlı. Bizim kömürü yoxdur. Lennakan deyirlər. Oranın da adıdır. Yaşıl ova, yüksək ova, kemer ova. Zatda Avropada var, Kumanova, bugünkü bal azardır var. Bunların hamısı Türk sözüyləndir və əksəriyyətində, kökündə boyadır. Kuman boyadı, nə bilim, Troyanda qədim yazmışı Trovadır. Yəni, Türk boyunun məskəni. O müsaadlarda, əlbəttə o Baykal da bəllidir, sonra o müsaadlarda, yəni onlar türkçədir. Bizi daha çox Sibirdəki türk adları o qədər maraqlandırır. Niyə? Çünki buradan oraya aparırlar. Orada ait imkanım olmadı. Deməli, etrusklar İtaliya, Azərbaycandakı yer yurt adlarını aparırlar. Ordubada aparırlar. Təmir çayı aparıblar, nə biləm, Subar adını aparıblar. Buradakilərin hamısı orada Alman aparıblar. Hətta bu Xəzərdə Çiloy adası yoxdur. Orada da etrusklar yaşayan o yarmadanın gəncəlində kiçik bir adıya Çiloy adını qoyublar. Yəni buradakı o adanın da adını aparıb orada qoyublar. Bu mənada buradakı adlar da daşınıb Sibirə. Oralar məni o qədər düzü maraqlandırır, məni bura maraqlandırır. Və buranın da onun vasitəsini ikinci ciddə vermişəm. Qədim çay adları, qədim dal adları. Bu ərazidə ən böyük üç dənə çaydır. O dənizləri dedim, qara. Ən böyük üç çaydır. Deməli, Araz, Kür, Dəclə, Fərad. Dördü də qədim türk adı. Arazla Kür haqqında çox yazılıblar, bəllidir. Dəclənin qədim adı İti gəldi. İti gəldi, İti axar. Qaynaqlarda var. Bibliyada, bugünə qədər saxlanıblar, İdə gəldi. Bibliyada İdə gəldi.
Və bura ah, o Sami təfələri gəlir, gəldikcə, dəyişdikcə, itiqəd ediblər, ediqlərini diqlər, axırı ərəblər də gəlib diclə ediblər o. Biz təzdən öz sözümüzü onlardan almışıq. Fərad çayı da Burad böyrü ilə bağlıdır. Hətta Fəradın o yuxarı axarı Murad su. O Burad variantını bugün də saxlayır, Murad su deyirlər. Nə demək istəyirlər? Dağ adları, çay adları, xalq adları, ölkə adları, şəhər kənd adları, anamasıqda çox ciddi bəlgədir. Bizim tarixçilər, bədbaxtlar onu, ondan xəbərləri yox. Ona görə bizim, bizə aparıb bağlayıblar Sibirə. Buradakı tariximiz qalıb aparıb. Füzəli mənim, buyurun. Firdun bəy, deməli, Firdun bəy, deməli, mənim bura gəlişim sizin böyük elmi araşdırmaları verilən yüksək qiymət qalıyam. Mən siz çox tanıdım, rəhbər məsələn, mən də olaraq çox böyük araşdırdım. Mən bircə şey deyim ki, mən 62-ci ildə Zənglər oyunun xanazı babam Rasım Əlaqə saxlayın, sizə də kitab verim də. Yox, mən tələbələrə söz verirəm ki, alıb gətirib paylayacaq onlara. Ancaq elə tələbələrə verilməz. Çünki varlı adamların vaxtı yoxdur kitab okumağa, kasıbların da pulu yoxdur kitab okumağa. Yox, amma bir söz deyildi, o birisi mənə Hamlet müəllimi görməmişəm. O birisi institutlar onun alı kitabxanaya qoyublar. Sağ olun. 63-cü ildə mən uşaqdım. Zənglər rayonunda məni babam Xanazır deyilən yer var, Mığrı rayonuna yaxın. Xanazır ocağına aparmışdı. Altdan düşür, otun içinə qoyanda, otun hündürlüyü nə buğdaydı, mən balacaydım. Dedi ki, uşağı götürün ilan çalar və bir də Yengivar sarıdı, əmin oğlu, 70 yaşlar. Yengivar dedi ki, Abdullah əmin, yuxarıda kilisədə ermənilər gəldilər. Dedi ki, deyin ki, murdarlamasınlar oranı, ora özümüzündür. Ora özümüzündür, Alman kilisəsi olur. Xanazır ocağı, biz müsəlman olandan sonra Alman kilisəsinə yaxın Xanazır ocağı yaradırlar. Amma o kilsə, Alban kilsəsi tarixi. İndi siz o elə şeyləri yazsınız, laf qərindən yazırsınız. Mən laf ləzzət aldım. Onu bir məqələ kimi yazsın, çünki çox maraqlı faktor. Anlaşılma, onu Yengivar da bilir. 2008 yıl bundan da bax. Güney Azərbaycan və kiçik bəylərdən birinin başçının adı Kan Azır. Kan Azır. Hə, Kan Azır, buqda yazılır, Kan Azır. Deyin, uşaqlar yazsınlar, onun gönləri deməklə biz eləyərik. Görüşəyir, mən cavabım çox böyük elm araşdırmaları olur. Hər tarixçiyə, hər alimə bu dərəcədə nəsib olunur, sizə böyük, böyük şey nəsib olunur. Allah göstər, bu böyük dövlət tərəfindən də yüksək qiymətlər. Amma gənclər üçün yazmışam, doğrudur. Biz Azərbaycanlılar buralıyıq. Hamısı gəlmədilər, türklər buralıyıq. Biz buralıyıq qalıyıq, bəli. Rəhbər mənim, buyurun. Məsələn, mümkün olsa axırda 5-6 dəqiqə görməmiz üçün. Nəyini? Fərdi görüşmək istəyir, sağlamaz olur. Axırda, qarşımız olmaq. Problem yoxdur. Gəldilər, kimin sualı var? Yoxdursa, mən sizin hamınıza təşəkkür edirəm. Xüsusilə Xəzər Universitetinin rəhbərliyinə, Sevgən Hanımda bu təşkilatçılığı eləyib, bu korpusda. Gənclərin hamısına minnətdarımı bildirirəm ki, bugün dəyərli vaxtınızı sərf eləyib, bu gözəl təqdimatda iştirak elədiniz. Firdun müəllimə də sizin hamımızın adından, forumun adından, bizim bütün təşkilatların adından dərin bizə də çox görüşəcəyi, bizim elm mərkəzi bu işləri, bu fəaliyyəti göstərir. Mən Şahbə xanıma da minnətlərimi bildirirəm ki, bu təşkilatçılığı elədi. Yəni, nə qüsur olubsa, qüsura baxmayın, biraz zəif oldu. Amma buna baxmayaraq, biz yüksək səviyyədə tədbirlər hələ davam etdiririz. Şahbə xanımızın da yetkinləşdirin, Firdun müəllimə də görməyək. O bir korpusda var, burada saxlanırlar yani. Burada saxlanılacaq və tələbələr bu kitabdan yararlana biləcəklər. Və onu da gəldirmək istəyirəm ki, biz bunu bu korpusda keçirdik Xəzər Universitetinin. Yəni, burada da tələbələrin sayı o qədər də çox deyildi, amma şəhəri yaxın olduğuna görə biz buranı seçdik. Amma 9 kitabının təqdimatı, ictimai müzakirəsi buna yetinləşmir. Biz Azərbaycanın dikəri bu Bakıda... Hələ bundan başlayır, biz bölgələrdə də bunu keçirdik. Bölgələrdə də, universitetlərdə bu kitabın ictimai müzakirəsi
Çox sağ olun, minnətdarım. Bir də ki, onu deyim ki, Firuzun müəllim təkcə burada bu təqdimat eləməyib. Bu təqdimat olunub və bugün YouTube-da, bugün Google-da, bugün internet axtarış deməli, sistemlərində elə Firuzun ağası oğlu yazsanız, bunların hamısı ilə geniş tanış ola bilərsiniz. Hətta Günas TV-də biz kimik, bizim milli kimliyimiz nədən ibarətdir? Saatlarla bu, yəni başqa ziyalılarla bir yerdə Firuzun müəllimin çıxışları var, o aydınlıq gətirir bu məsələlərə. Yəni, bu da sizi maraqlandıra bilər, buna da baxa bilərsiniz. Çox minnətdarıq. Allah razı olsun hamımıza. Təşəkkür edirəm.